bir hədlərin cəmi və ya fərqi. Bax, burada nə yazılıb? Bu misalı mən oxuyum. E, Mötkərizədə 2x + 5. Mötkərizə bağlandı, vurulsun, mötkərizə açıldı. 2x = 7. Bax, burada tələsinə. Mötkərizə ilə mötkərizənin arasında vurma əməli yazılmalıdır. Amma onu hə. yazılmır. Yəni biz bunu belə oxuyuruq. 2x + 5 iki hədlisi vurulsun 2x + 7. Hı. Şimdi bunu nereden halledemek lazım? Ne tarz halledemek? 4x'in kvadratı. Haradan geldi mi? 4x kvadratı? 2x'i vurdu 2x'i. Baba göster, Baba bu 2x'i vurdu 2x'i. 2x vurdu 2x'i. Ne ile deyim? 4x'in kvadratı. Biraz baştan dedi, 4x'in kvadratı. Sonra ne ile ee, Sonra ise 2x'i 2x 2x vurdu 7. Üstü gelirse 14x. Üstü gelirse 14x. Üstü gelirse 14x. Niye üstü gelirse 14x? Çünkü 2x'de müsbətdi, 7'de müsbətdi. Oldu, üstü gelirse 14x. E, 2x-i? Yox, indi bax birinci toplananı vurduq. Sadəcə yeah. bax birinci toplananı ikincinin hər bir həddinə vurduq. Yeah. Hər bir toplananına vurduq yazdı. İndi başlayıram ikinci toplananı vururam. 5-i vururam 2x-ə. E, 10x. 10x. Aysol, bax 5-i, bax bu 5-i vurdum 2x-ə oldu 10x. Sonra bu 5-i vururam 7-yə. Neçə eləyəm? E, 35. 35. Beləliklə mən vurma əməlin yerin etirdim. Bundan sonrakı işim olacaq oxşar toplananları isla. Yəni misalı bir az da sadələşdirmək. 4x kvadratına oxşar var burada? Xeyr, yoxdur, o da qalır. Olduğu kimi açılır. Yazılır. yazılır. 14x-n 14x-ə oxşar toplanan burada hansıdır? 11x. Düzdür. 24x. Yəni olan ikisinin nəticəsi, onların islahı nəticəsində biz nə alırıq? 24x. 24x alır. 35-in oxşarı var? Xeyr, o da yaz qoyuldur. Ol, unutma. Beləliklə biz vurduq 2x+5-i 2x+7-yə vurandan aldıq. E 4x-in kvadratı üstərsə 24x üstərsə 35. Dörd. İndi bu misalı həll edək. Başlayaq. Birinci nə olacaq? Deməralar mən yazıram. 4 e, 4x vur 4x-a 16x-in kvadratı. 16 x-in kvadratı. Kvadrat 16x-in kvadratı. Belədirsən də səlikəm. 16x-in kvadratı. Düz. Sonra nə olacaq? Diye. Sonra isə e 4x 4x-i vurdu 7-yə. Nə edəcək? Oldu 28. Üstə gəl yoxsa çıxımmay? Üstə 28-i. Üstə 28. Nə heç bir üstə gəlmədi, bildin onu? Çünki ikisi biri, biri birində çıxmar. Yox, tələbə. 4x də müsbətdir, müsbətdir. Burda heçnin qabağında yoxdur müsbət. 4x müsbət ədədi vurdu müsbət ədədi Bəli. Bunu oldu müsbət ekmək 8 xisdir. İndi Ardacanə yazacasən. Baxala. Ardacan. Bu indi mənfi 6-nı vururam 4x-ə. Mənfi 6-nı vururam 4x-ə. Nəni yar? -24x. Ay, şol -24x. Çünki mənfini müsbətə vuranda mənfi olur. Mənfi. Sonra nə olacaq? Də? Ə e, sonra isə 6-nı vururu 7. Bax ba, bu 6-nı, ha görürsən bax bu mənfi 6. Mənfi 6-nı vururu 7. Elədi -42. Ha niyə -42 elədi? Çünki qavandım çıxmaşə. Çünki az. biri mənfidir, biri müsbət. Yəni burada -6-dır, biri 7 də müsbətdir. Mənfin müsbətə qoranda nə eləyir? Mənfi. Deməli isə bizim cavabımız oldu bu. İndi bunu bu, sadələşdirək. Yəni nə edəyik? Oxşar toplananlar varsa onları islah eləyik. Burada oxşar toplanan var. E burada oxşar toplanan 16x kvadrat olduğu kimi qalır. Çünki onun oxşarı yoxdur. yoxdur. 16x kvadrat olduğu kimi qalır, ay sadədir. 16x kvadrat qaldı. Sonra e minus 28x-ın e, oxşarı var 24x. 28x-dan 24x çıxanda 4x qalır. Müsbət qalır, mənfi qalır. E müsbət. Müsbət, bəli, müsbət 4x qalır. -42 və əvşarı yoxdur 42 dəqiqə. Beləliklə cavabımızı biz... aldıq. Bu oldu bizim son cavabımız. Elədir? Bə. Çətin bir şey var burda? Yox, e, yox. Bu qalan çalışmaların, bu sənin üçün çalışmalar yazıram. Bu çalışmaları da sən müstəqil şəkildə özün neyləsən. Hə, Sadiq, bu misalın, oxu misalın Çıxılsın, vurulsun, çıxılsın, 8, e, 7x e, - 9 mötərizədə vurulsun 5x - 7 mötərizədə üstə 8 x-in kvadratı. Deməli bu misalan yuxarıdakı misaldan fərqi nədir? Burada biz əvvəlcə mötərizələri açacağıq. Yəni bu iki həddliyi iki həddliyə vuracağıq. Sonra da onun üzərinə 8x kvadratını əlavə edəcəyik. Oxşar toplamlar olsa, isla edəcəyik, cavab olacaq. Başlayaq. Ne, nə olacək? 7x 5x-ə vuranda 5x-in kvadratı. Ay sənsə 5x-in kvadratı. Kvadratı. Sonra nə olacaq də? Ə e, üstə e, işte, çıxılsan. Ay nə üçün? Nə üçün izah et? Çünki ik ikisində də mötərizənin ikisi var. Bax ba, bu 7x-i vururam bu da bu mənfi 7-yə. Birinci topla bax birinci ifadənin birinci həddi olan 7x-i vururam ikincinin ikinci həddinə mənfi 7-yə müsbət 7x - mənfi 7 davranda nə edir? mənfi 49 x-lərlə. Elə deyil. Sonra nə olacaq? İndi qutardım birinci də. İndi birinci topla, birincinin ikinci toplanır. Yəni mənfi 9-u vuracağam 5x-ə. 9 * 5 = 45x. İşarəsi nə olacaq? e çıxılsın 45x. 5x. 45 Niyə çıxılsın olur? Çünki onun e, qabağında e, Yox, qaman demə də. Çünki sən mənfi 9-u 5-ə vurursan e, da. Bəli. -9-u 5x-a vursan, olarcaya -45 biz. Sonra, sonra -9-u nəyə vuracağam? -7-yə. Nə olacaq? -63. -9-u -7-yə vuranda sadiq mənfi olar, müsbət olar. Müsbət. Müsbət də məsəl. Mənfi nə desən, deməli müsbət 63. Vurmanı qotardıq. Ardınca misallardan davam edirəm də, plus, hə? Plus nədir? E, plus e, 8x-in kvadratı. Bəli, 8x-in Kvadrat. kvadratı. Kvadratı 8 hala ünsafiyə ya. 8x-in kvadratı bura gəlmir. Bəli. Hə. hə. İndi yenə bərabər qoyuruq, bərabərdir. Bərabər, bərabər qoyuruq. Qaldı burda nə eləmək? Oxşar toplanları istə. Var oxşar toplanlar? E, 35x kvadratını 8x-in kvadratı. Bax, bunlar nişanə ki görəsən. Bax bu 35x kvadratla, hə bax bu 35x kvadratla elə deyil. 35x kvadratla bu 8x kvadrat nədir? Oxşar. Onları islah etsən nə qalar? Iy, qalar 43x-in kvadratı. 100d 43 x-in kvadratı. Yəni heç x-in kvadratı biraz da bərkdən sadə. Biraz da bərkdən. Bu saçın gürləsin. Sonra -49x -45x. Nəmdir? Qalır orda 4x. 49-la 45. Mənfi -4. İkis də mənfi də. Fikir ver. Ba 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 mənfi 49, mənfi 45. Bunlar ikisi də sənin borcundur. 49, men, ikisi də mənfilərdir. Mənfiləri nə ilə mə lazım? İkisini də toplamaq lazımdır. <xlərdir."> Amma cavabı mənfi olacaqdır. 5 manat borcun var, yenə 8 manat borcun var. Sən nə qədər borcunsan? 13 manat. Hansı? İndi burada 49 sənin borcundur, mənfidir. 45 də sənin borcundur, mənfidir. Yəni bunların ikisini biz bir yerə Bir bunların x-in bir ifadə ilə əvəz eləsək, bir ədədlə əvəz eləsək nə olmalıdır onda? 94. Aysoğlu, necə? 94x. 94x - 94x. Elə deyil, çünki mənfi də x. Mənfiləri toplayırıq da. Bir neçə mənfi toplanan toplanır. Bax 94 - 45. Bunun nəticə ilə x-in cavabı 94 - 94x. Sonra nə yazacaqdı? E, üstə e... Burada oxşar toplananımız yox ki dayı. Yox, yox. Qotardı 63 də öz yerində qalır. Öz yerində qalır. Öz yerində qalır. Eləncə elə cavab bu formatda oldu. 43x² - 94x + 63. Ha? Elə deyil. İndi bir qədər bax bu misalın sadik. Yuxarıdakı misallardan fərqi orasındadır ki, burada həm iki həddinin iki həddə vurulması var, və həm də bir həddinin iki həddə vurulması, vurulması var. var. Biz əvvəlcə nə etməliyik? Bir hə, iki həddini iki həddə vurub qutar işimizi axıra çatdırırıq. Sonra da bir hərfini ixtiyarlıya vururuq. Və nəticədə oxşar toplananları nə edəcək? İxtisar edəcək. Başlayaq. 1x-i vururuq 3x-a, eləyəcək 9x-in kvadratı. Ay sağ ol. 9x-in kvadratı. Kvadrat. kvadrat. Bəyəzim, kvadrat. Sonra, deyim. Bak, deyim hə, belə yazırıq 9x-in kvadratı. Sonra nə edəcək? Və demən just çıxılsın. Aha. 3x-i vururuq nəyə? 3x-a. -6 mən valtı. Bu 3 - 3x vurdu. İndi 3x vurur -6-ya. Nə edir? Mənfi 18x. Elədir. Sonra nə edirik? -6-nı vurur 3x-ə. Mən -18x. -18x. düzdür? Sonra -6-nı -6-ya e, men, e, yani vuranda e, 36. Necə 36? Mən indi toplama yazım, çıxma yazım. Müsbət 36 yoxsa -36? E, Mənfi mənfi vuranda nə neyir? Müsbə. Müsbət. Müsbət elədir. Mənfini mənfiyə vuranda müsbət elə. Bax mənfi 6, mənfi 6-ya vuranda dedim müsbət 36. Deməli mən 2-ni 2-lə vurdum. Bu iş bitdi. Artıca davam edirik. Davam edirik. İndi bu 5x1, 5x1 həddisini x-3 iki həddisinə vuracağıq. Bunun üçün 5x-i x-a vuranda nə neyir? 6x. 5x-i x-a vuranda sadəcə nə neyir? D fikirlidir bu. Orta. 6x. 6x-a gəldik. 5x x-a vuranda 6x elə. İxsin kvadratından nə eləyir? X kvadrat. A. 5x-in kvadratı. 5x-in kvadratı olar da burada. 5x-in kvadratı. 5x-in kvadratı. A, sağ. 5x-in kvadratı. Bunu qutar. Bu, bu alındı. Sonra 5x-i -3-ə vura biləndə nə eləyir? 5, e, 5 e, -15. Bəli, -15x. Hardan gəldi -15x? 5x-i 3-ə vurdu. Yəni şey, biz 5-i 3-ə vurduq. Mənfi, yəni müsbət 5-i, müsbət 3. Mənfi də vura da mənfi. Sonra indi işimiz oxşar toplanları isla eləməkdir. Burada 9x kvadratının oxşarı var? E, bəli, e, 5x kvadrat. İkisinin nəticəsi nə olacaq? E, Hər ikisi müsbət olduğu üçün toplanır. Toplanır. 14x-in kvadratı. 14x-in kvadrat. Kvadratı. 14x-in kvadratı. Sonra -18x 18. -18x-i nə eləyirik? -36x. Bu da aydındır? Sonra 36 burada müsbətdir. Müsbətdir. Daha bunun oxşarı yoxdur ki? Yox, yoxdur. Olduğu kimi qalır. Nə olur? Müsbət. Müsbət 36. 36. Beləliklə nə aldıq? E, biz e, 14x kvadrat 14x kvadrat - 36x + 36. Aydındır sadə? Bəli. Hə. İndi ola bilər burada olsun ikihədli vurulsun ikihədli. Ola bilər cəhdli vurusumla üçhədli olsun. Yəni həmin qaydada bir şuralı. Yigirlə oğlandı. Çətindir burada? Yox, çətindir. Çətindöysə?